Kanal 13 YouTube internet kanalının bumerang verilişinde 17 sentyabr tarixdə yayımlanan Masallının kralı Əhəd Abiyevin top dağıtmaz nəhəng sərvəti, oteller, restoranlar, lüks villalar başlıqlı, Daşkəsən rayon icra hakimiyyətinin başçısı ilə bağlı əsassız məlumatlar yayımlanmışdır. Mətbuatda tirajlanan məlumatlar əsasında hazırlanmış həmin bumerang verilişi ilə bağlı Daşkəsən rayon icra hakimiyyəti olaraq bizim də mövqeyimizi işıqlandırmağınızı Kanal 13 internet televiziyasından xahiş edirik. Mətbuatda zaman zaman çıxmış həmin yazılar qərəzli mövqedən hazırlanmışdır. Lakin obyektivliklə seçilən hər zaman doğruları ictimailəşdirən Kanal 13 tərəfindən bu materialların yayımlanması gözlənilməz oldu. Əsassız, qərəzli, uydurulmuş, heç bir həqiqətə uyğun olmayan, tam yalan məlumatlardan ibarət olan yazılar bu merak verilişində öz əksini tapmışdır. Bu mənada həmin məsələlərə aydınlıq gətirir. Əvvəla, hər il bayram tədbirlərində ənənəvi olaraq əsgərlərimiz tərəfindən erməni bayrağı sındırılır. Bir dəfə əsgərlərimiz tərəfindən hazırlanmış bayrağı Daşkəsən rayon icra hakimiyyətinin başçısı Əhəd Abiyev sındırdı. Fotoşəkildə öz əksini tapan həmin görüntü məhz erməni bayrağıdır. Əsgərlərimiz tərəfindən baş aşağı tutulmuş olan erməni bayrağı bu səbəbdən səhvən Kolumbiya bayrağına bənzədilir. Bir mənalı olaraq bayrağın rəngləri, ölçüləri bunun bariz göstəricisidir. Ermənistan bizim düşmənimizdir və hər bir Azərbaycanlı bunu bir dəfəlik bilməlidir. Adı çəkilən əmlaklar, restoranlar, torpaq sahələrinin Əhəd Abiyevə heç bir aidiyyatı və bağlılığı yoxdur. Bu sadalanan nüanslardan hər hansı bir öz əksini taparsa və bunu kimsə sübut edərsə, həmin əmlakların Əhəd Abiyevə bağlı olması təsdiqlənərsə, həmin əmlak anında həmin şəxsin özünə hədiyyə ediləcəkdir. Əhəd Abiyev illərlə dövlətə və dövlətçiliyə sadiq olmuş və bunu öz əməlləri ilə təsdiq etmişdir. Belə ki, Daşkəsən rayonuna icra başçısı olduğu illər ərzində rayonda abadlıq, quruculuq, tikinti işləri görmüş, əhalinin rifah səviyyəsini yüksətmək üçün əlindən gələn bütün imkanlardan maksimum istifadə etmişdir. Bilərəkdən, məkirli niyyətlə uydurmalar, şayələr əsasında mətbuatda tirajlanmış həmin məlumatlar Daşkəsən rayon icra hakimiyyətinin başçısı Əhəd Abiyevin işgüzar nüfuzunu ləkələməyə yönəlmiş bir addımdır. Bir məna olaraq bildirir ki, ictimai fikri çaşdıran bu tip informasiyaların heç bir əsası yoxdur, tamamilə uydurma və şayədir. Həmçinin Kanal 13 televiziyasının bumerang verilişində istifadə edilmiş həmin məlumatların doğruluğu təsdiq edən hər hansı bir sübut da yoxdur. Daşkəsən rayon icra hakimiyyəti Başçısı aparatının İctimai Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdür mavini Elmar Əliyev.